Bugün daha 16 xəstəmizi itirdik. Qalanuskom saytı xəbər verir ki, bunu Türkiyənin Səhiyyə Naziri Fahrettin Koca bildirib. Nazir həmçinin yeni növ koronavirus səbəbiylə bugünə qədər ümumilikdə 75 nəfərin öldüyünü açıqlayıb. Dünən edilən testlərin sayı 5035 oldu. Bugün 7286 insanda yoxlama testləri reallaşdırdıq. 1196 yeni diaqnoz qoyuldu. Xəstələr və əlavə dairələr təcrid edildi. Daha 16 xəstəmizi itirdik. Bu nəticələrlə həyatını itirənlərin sayı 75, virusa yoluxan xəstələrimizin sayı isə 3629-a çatdı. Sizi israrla tədbirləri həyata keçirməyə çağırıram deyə Fahrettin Koca Twitter hesabında paylaşım edib.